8 erməni hərbçi qarşı tərəfə təhvil verilib. Azərbaycan Respublikasının əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasından verilən məlumata görə Azərbaycan Respublikası humanizm prinsipini rəhbər tutaraq 7 fevral 2022-ci il tarixdə 8 nəfər erməni əsilli hərbi qulluqçunu Ermənistan tərəfinə qaytarmışdır. Həmin şəxslərin bir qismi 2021-ci ilin 16 noyabr tarixində Ermənistan Silahlı Qüvvələrinin Dövlət Sərhəddinin Kəlbəcər rayonu istiqamətində törətdiyi təxribatın qarşısında alınarkən saxlanılan hərbi qulluqçulardır. Azərbaycan tərəfinin humanitar xarakterli bu addımının əvəzində Ermənistan tərəfi 1-ci Ermənistan-Azərbaycan müharibəsində öldürülmüş və kütləvi məzarlıqda basdırılması ehtimal edilən hərbi və mülki Azərbaycan vətəndaşları haqqında məlumatları, habelə bu qəbildən olan kütləvi məzarlıqların yerləri barədə məlumatı Azərbaycan tərəfinə verməlidir. Qeyd olunmalıdır ki, cari ilin fevral ayının 4-də Fransa Respublikasının Prezidentinin təşəbbüsü ilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Fransanın Avropa İttifaqına sədirliyi qismində Prezident Emmanuel Macronun, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin və Ermənistan Respublikasının Baş Naziri Nikol Paşinyanın iştirakı ilə video formatda keçirilmiş görüşdə Azərbaycan Respublikasının Prezidenti 1-ci Ermənistan-Azərbaycan müharibəsində itkin düşmüş vətəndaşlarımızın kütləvi məzarlıqlarının yerləşmə yerləri barədə məlumatın Azərbaycan tərəfinə verilməsinə dair məsələ qaldırmış. Ermənistan tərəfi isə bu məsələdə əməkdaşlıq edəcəyinə dair öhdəlik götürmüşdür. Qeyd olunan məsələ Fransa Respublikasının Prezidenti Emmanuel Macron tərəfindən dəstəklənmişdir.